Prezident İlham Əliyev bugün yerli və xarici jurnalistlər üçün video formatda keçirdiyi mətbuat konferansında Xankəndindən danışıb. Stat. Xankəndi və ermənilərin yaşadığı digər ərazilərin inteqrasiyası prosesi qaçınılmazdır. Bunu başa düşmək lazımdır. Tarixi perspektivi də anlamaq lazımdır. Onlar deyə bilməzlər ki, onların hansısa Artsax adında dövlətləri var. Elə bir dövlət yoxdur, olmuyub, olmayacaq da. Bu sayıqlamaları kənara atıb Azərbaycan vətəndaşları kimi yaşamaq lazımdır. Biz onları beyni yuyulmuş Azərbaycan vətəndaşı hesab edirik deyə Prezident bildirib. Ölkə başçısı Zəngəzur dəhlizindən də söz açıb. Regionun gələcək inkişafı üçün unikal imkanlar yarandığını bildirib. Biz və bizim bir çox tərəfdaşımız hesab edir ki, müharibə başa çatıb. Biz artıq kitabın o səhifəsini bağlamalıyıq və gələcəyə baxmalıyıq, deyə Prezident əlavə edib. Dövlət başçısı bildirib ki, Azərbaycanla qonşuları arasında regionun gələcək inkişafı, inteqrasiya layihələrinin icrası ilə bağlı fikir ayrılıqları yoxdur. Stat. Rusiya, Türkiyə və İran rəhbərləri ilə mənim bu məsələlərlə bağlı bir çox söhbətlərim olub. Biz faktiki olaraq tam yekdil fikir sərgiləyirik ki, bu imkanlardan maksimum səmərə ilə istifadə edək. Statın sonu. Ölkə rəhbəri qeyd edib ki, Zəngəzur dəhlizi ilə Avrasiyanın yeni nəqliyyat damarı açıla bilər. Əgər müsbət meyillər üstünlük təşkil edərsə, hər bir icra edilən layihə özündən sonra digər layihəni də gətirib çıxaracaq, deyə Prezident əlavə edib.